Hörmətli müəllimlər, əziz tələbələr, ilk öncə sizləri kollec rəhbərliyi adından salamlayıram. Bugün Azərbaycan xalqı üçün, Azərbaycan xalqı tarixinə qara hərflərə yazılmış bir gündür. 31 mart soyqırım günüdür. Bu tədbirlə bağlı ilk öncə soyqırım qurbanlarını rəhmətlə anırıq. Onlar iştirakçılarına, şəhidlərinə, həlak olanlara Allahdan rəhmət diləyirik və millətimizin başı sağ olsun. Bu soyqırım, bəzən buna mart soyqırımı, bəzən buna mart qətliamı, bəzən də mart hadisələri deyirlər. Bu 103 il bundan öncə 1918-ci ildə mart ayının 29-u aprelin 4-ü arasında Bakı şəhərində, Bakı quberniyasında, o cümlədən Azərbaycanın gözəl guşələrində, Şamaxıda, Lənkəranda, Xaçmazda, Zəngəzurda, Səlyanda, Qarabağda, demək olar ki, bütün Azərbaycan ərazisində erməni Daşnaqütün partiyası ilə Bakı Sovetinin törətdiyi qətliam idi bu. Azərbaycan xalqına qarşı, Azərbaycan türklərinə qarşı törədilmiş bir soyqırım idi, bir qətliam idi. Bunun da başında Şamiyan, Stepan Şamiyan, baş sovetinin sədri. Deməli, soyqırımdan öncəki vəziyyət necə idi Bakıda? Hamı bilir ki, 1917-ci ildəki Rusiyada baş vermiş Oktyabr inqilabından sonra Stepan Şamiyanın başçılıq etdiyi Bolşevik Bakı Soveti Bakı quberniyasında hakimiyyəti ələ keçirdi. Yəni, Bakıda hakimiyyəti ələ keçirdi və bu etnik erməni olan Stepan Şamiyan Böyük Britaniya dövlətinin, hökumətinin yardımıyla Bakıda Azərbaycanlara qarşı Bolşeviklərin və erməni milliyyətçilərin əməkdaşlığını təmin etdi. Bakıda Rus erməni qoşunları, Bakının əsasən Azərbaycan türkləri, Azərbaycanları yaşayan bölgələrinə hücuma keçdilər, soyğun talan törətdilər, soyğunçuluq elədilər. Bütün Azərbaycanlı məhlələrinə hücum elədilər, onlar silahlarını tərk silah elədilər və bununla qəzəbə gələn, buna etiraz olaraq o vaxt bizim tacirlər, yəni Azərbaycan tacir mağazinləri bağladılar. Neçə türk tacirləri o cümlədən bütün Bakıdakı mağazalar bağlandı və millət də buna etiraz olaraq İsmailiyyə binasının qarşısına toplaşdı. Yəni Azərbaycan milləti bu qətliamlara, bu zorakçılıqlara, bu qırğınlara, işgəncələrə dözməyərək Bəli, İsmailiyyə binasının qabağına toplaşdılar. 3000-ə yaxın Azərbaycan, yəni müsəlman toplumu toplaşdı və tələb etdilər ki, o vaxt müsəlman ictimai təşkilat komitəsi var idi. Bundan tələb edədilər ki, bəs bizi siz qoruya, bu soyğunçuluğun qarşısını ala bilmirsinizsə, bu zorakçılığa son qoya bilmirsinizsə, onda biz özümüz özümüzə çalə qılaq, biz özümüz özümüzü qoruyaq. Yəni, biz köməksiz qalmışıq, köməksiz insanlara da erməni cəllatları, erməni vandalları divan tuturdu, ruslarla birləşmişdi. Bu vaxt, bu mitingdə, deməli, Bakı Sovetinin İcraiyyə Komitəsinin sədri, birinci mavini çaparici əhalini sakitləşdirmək üçün bu mitingə gəldi, yalanın cəmaata bildirdi ki, güya Sovet tərəfindən Bu, hər cür özbaşınalığın qarşısı alınacaq, bu insanlara qarşı, dinc insanlara qarşı törədilmiş qətdən pöridən günahkarlar güya cəzalandırılacaq və gəlib bu mitingdə bu çıxış eləmişdi. Bundan da başqa, o vaxt şəhərin milisinin rəisi, o da etnik kökənli erməni var, Şamiyan da gəlib həmən mitingdə çıxış elədi və deyir ki, bu əsərin törətdiyi, Bu qətliamların qarşısını alacaq, belə cəzalandıracaq, xahiş edirəm bunu milli müstəviyyə çıxartmayın,
Bu da yalanlanırdı. Sonra hemen bu mitingde bizim Məmməd Əmin Rəsulzadə çıxış elədi, qəti çıxış elədi və orada bildirdi ki, bu qırğınlardır, bu soyğunlardır, millət Azərbaycan olan məhlələri talan eləyirlər, dağıdırlar, evlərinə baskın eləyirlər. Bəs bunun qarşısını almağın yeganə meyarı komissiya yaratmaqdır, 5 nəfərdən ibarət və qoy öz milisimiz, yəni Azərbaycanla, kökən Azərbaycanla olan milislər, qoy Azərbaycan məhlələrini bunlar qorusunlar. Yəni, dinc əhalini qorusunlar. Divan tuturlar bunlar, gecələr hücum edirlər, baskın yapırlar. Və həmən vaxtda da 5 nəfərdən ibarət deməli, orada Toçubaşov olub, Aşurbəy olub, Rəsulzadə olub, Hacınski və Heydərov. Lakin buna məhəl qoymayan Daşnak üçün partiyasının sədri Şamiyan, Stepan Şamiyan. Yalandan bunu qulaq ardına verir və bilirdi ki, burada Müsəlman Milli Şurasının əsas özəyi Müsavat Partiyası. Yəni bölgələri də hakimiyyətə ələ almışdı, bölgələrdə güclü idi. Bunları zəif etmək üçün Şamiyan bəs həmən bu ruslarla, bolşeviklərlə, həm də Daşnak üçün partiyasının o qəti üzvlərinə göstəriş verdi ciddi ki, bəs qırğın törədin, bu milləti qırmaq lazımdır, Azərbaycan türklərini qırmaq lazımdır, öz xülyalarını həyata keçirmək və həqiqətən də belə oldu. Hətta Rus donanması Novad Xəzər dənizində matroslar da var idi, Stepan Şamiyan davulları məhz tələyə salaraq yalandan güya onlara da göstəriş vermiş ki, burada müsəlmanlar bütün xristiyanları qıracaqlar, rusları qıracaqlar, malaqanları qıracaqlar, yalanan alınmış. Ona görə onlar da top ateşlərinə tutdu şəhəri, azarca müsəlmanlar, azərbaycanlar yaşayır oruy. Hətta məscidlər, Təzəpir məscidini də, abidələrimizi də. Və sonra ki, o matroslar başa düşdü ki, yox, bu azərbaycanlar, nəinki, bunlar hətta bunlara yemək yedirir, kömək eləyir, bunlara yardım eləyir. Bu da gec idi artıq. Yəni bunu Daşnak üçün partiyasının rəhbəri, yəni həmin o Stepan Şamiyanlar, Lalayanlar, elə də buradakı ruslar elə başa salmışdılar ki, güya bu azərbaycanlılar həqiqətən də heç də belə deyildi. Nə qədər Bakıda deməli bu hadisə zamanı, mən indi bunu gənclərə deyirəm, hörmətli bizim gənclərimiz var. Biz tariximizi unuduruq. Biz unutqan milləti, biz deyirik, bəli, bizim hər bir millətə, indi mən haşiyə çıxıram, hər bir dövlətə də hörmətimiz var, millətə də heç bir ayrı seçkiliyə eləmirik. Lakin biz bir əsrdə, bax götürün 1905-6-cı illər, 18-ci illər, 1920-ci illər, 37-ci il repressiyası, 40-cı illər, 45-ci illər, 88-ci illər, 90-cı illər, sonra Ağdaban qətliamı götürək. Ustular, Malbəyli, aşağı ayrı, sonra Xocalı gözümüzün qabağında var. Bu qətil bilir, gör əsrdə nə qədər bir millətin başına belə soyqırıb qətiləmlər gətir. Bax, bu bizim taleyimizdən, bəxtimizdən, bax, bizim mənfur qonşularımız öz ərazilərimizdə, qədim baba torpaqlarımıza gəldilər. Rus, əlbəttə bunların bilavasitə himayədəri, Rus imperiyasıdır, ustardır bunu. Yəni, dinc əhaliyyə deyilmir, yəni Rus rəhbərliyidir. Bu qətliamları törədirdilər Azərbaycanlara qarşı Azərbaycan düşdürənə və biz bunları tarixdə görə-görə gəldik və unutqan millətə çevirdik. Biz unuduruq dostumuzu düşmənimizdən. Bəli, bütün millətlərə hörmətimiz var, lakin biz düşmənimizə qarşı nifrətlə silahlanmırıq. Bax, bunun günahları bizim analardadır, babalardadır, atalardadır. O cümlədən uşaq tərbiyə verən bax, gənc analarımızdadır. Bax, tam səmimi açıq söhbət elə, hürməti gənc. Bunun kökünə varmaq lazım. Məsələn, erməni anaları uşaq dünyaya gələndən bir yaşdan sonra dünyanı dərk eləyəndə ki, uşaq həyatı başa düşəndə, uşaqda həmən o körpədə, erməni körpəsində türkə qarşı nifrət yarar. Bəli, uşağı yatırdanda da, qorxudanda da deyir, türk gəldi, türk səni yəyəcək. Bax, bu hətta Sovetlər Birliyində, Sovet dönəmində qardaşlıq respublikası deyirdi. O dövrdə də məhz ermənilər bütün o Sovetin ağrı qanunlarını pozaraq, oradakı Azərbaycan ərazilərini birbaşa qırmızı imperiyanın gözü qabağında Azərbaycan adlarını dəyişirdi.
Bunu Moskvada görürdü. Bizim o vaxt bu dövrdə Azərbaycanın hələ 18-ci illər olsun idarə edən rəhbərlər də görürdü ki, bəli, Yün Göyçənin adını dəyişirdilər, Vardeniz qoydular. Çəmbərəyəlanı dəyişirdilər, Krasna Selo qoydular. İcevanı, Karvansaranı İcevan qoydu. Qaraçı səni kirə... Və bunu görürdü, elə də kəndləri. Və o ermənilər Azərbaycanlara qarşı, Azərbaycan türklərinə qarşı bunlarda kin, kudurət ta qədimdən var. Nə idi? Çünki o uşaqlarını da qorxudanda, körpələrini də böyüyəndə türkə qarşı nifrətlə böyüdü. Deyirdi, bəli, türkdür, sənin düşmənindir, türkdən özünü qoru, türk səni öldürəcək. Bax, bu uşağın tərbiyəsini, bilirsən, uşağı balaca azyasın uşaq, uşaq həyatın güclüsüdür. Bax, uşağı. Olan bir şeydə danışım, İrəvan şəhərindən kənarda az yaxın Keçməzdin şəhəri var, Keçməzdin Azərbaycan torpağı. Orada bir yalandan soyqırma abidəsi uzadırlar ki, güya türklər, ya Azərbaycan türklər, fərqi yox, türklər ermənilərə qarşı soyqırma. Olmayan bir şeyi bütün dünyaya tanıdırlar. Bax, olmayan bir hadisəni bir dənə qondarma soyqırma abidəsi Keçməzdin şəhərində uzadırlar ki, türklər erməniləri qırıblar. Və uşaq da ağlı kəsən hər bir uşağı, məktəbliləri, bağça uşaqlarını ayda bir dəfə, iki dəfə həmən o qondarma soyqırma abidəsinin yanına ziyarətçiyə gətirirlər ki, deyir, bax, bizi türklər belə eləyib, türklər bizi qırıblar, bizim dədələrimizi öldürüblər, bacılarımızı öldürüblər. Bax, bunu, bu təbliğat daim, bunlarda təbliğat maşını işləyir. Bax, deyir, erməni diasporası genişdir. Ermənilər bütün hər bir yerdə, istər Amerikada olsun, istər Rusiyada olsun, istər Fransada olsun, istər Türkiyədə olsun, istər o vaxt Azərbaycanda olsun, həmişə Azərbaycan türklərinə qarşı, Anadolu türklərinə qarşı təbliğat aparırdı. Bəli, biz bunu görə-görə biz tarixdə dinmirdik, susurduk. Bax, buydu ermənilər deyir, erməni 2 milyondur deyirik, biz də 60 milyon, o boyda türk 200 milyona yaxın. Bəs nə oldu? Bütün dünya... Türk soyqırımı tanıyır, ancaq bizim günən başımıza gətirirlər. Bax, hələ 18-ci il demirəm mən. Xocalı hadisəsi, gör, neçə il bundan qabaq olur. Tüm dünyanın gözü qabağında analarımızı, bacılarımızı süngüdən keçirdilər, körpələrin gözlərini çıxartdılar, başını kəsdilər, qulağını kəsdilər, hamilə qadını öldürdülər. Bu, günən olan bir şeyi biz dünyaya sübut eləyə bilmirik. Özünüz də bilirsiniz, bu hər şeydə çəkilibdə, faktlarla, sübutlarla var. Bağlı. Bax, bizim unutqanlığımız, hörmətli gənclər, əziz tələbələr, bax, biz tariximizi bilməliyik. Bəli, riyaziyyatı, fizikanı bilməyə, kimyanı bilməyə bilərik. Biz tariximizi gözəl bilməliyik. Biz dostumuzu düşməni, bəli, ermənilər Bakını gözəl köşələrində yaşayın. Ermənilərin evlərində, bəli, gəlirdik, biz tələbələr kirayəşin qaldırdılar. Bakını, bax, Bakı bizim anamızdır, paytaxtımızdır, vətənimizdir, canımızdır, ciyərimizdir. Bəli, Bakını bütün ermənilər götürmüş. Bunu etiraf eləmək lazımdır. Bu qədər, nə qədər bu dəqiqədə bax, hal-hazırda gəlin görək o boyda Qərbin Azərbaycan deyilir, ki, Ermənistan ərazisində bir dənə nəinkin Azərbaycan türkü, bir dənə Rus, ya bir dənə qeyri-millət qalın mı? Halbuki bizim torpaqlardan. Gəlin Bakıya, Bakı şəhərinin Azərbaycanda gör, nə qədər erməni yaşayır. Bu dəqiq 30-40 min, 150 minə yaxın dəqiq erməni var. Bəli, işləyirlər, müxtəlif vəzifələr. Bax, bu bizim unutqanlığımız, biz bunu bilməliyik, dərk eləməliyik, dostumuzu tanımayalım, düşmənimizi tanımalıyıq. Və bu hadisələr bundan bəli tədbir görülmədikcə. Nətər olur Stepan Şamiyan 18-ci illərdə Bakı dövlətinə rəhbərliyə eləyir. Bakının mərkəzində bizim Azərbaycan türklərinə qarşı qırğın törətdi. Bolşeviklərlə, erməni daşına bütün partiyasıyla. Bunların xülyası var idi dənizdən dənizə, bəli, böyük Ermənistan yaratmaq. Buydu bunların xülyaları və bizim torpaqları rusların əlbəttə ki, Rusların himayədarlığı sayəsində, qeyri-millətlərin himayədarlığı sayəsində, Azərbaycanın qədim torpaqlarını, Göycəsini, Zəngəzurunu, Basar keçərini, İrəvan şəhərini, hamısını bir-bir zəbt elədi və hər torpağı da verdikcə bizə şərt qoydular ki, biz bir də Azərbaycana qarşı torpaq iddiasında olmuşuq, Azərbaycana qarşı tələb eləyirik. Anı budur. Bəli, İrəvanı verəndə də dedi, Zəngəzuru verəndə də dedi, gördünüz Qarabağ, bax Qarabağımız. Qarabağ deyil, məni var idi. Sonra da götürüm ki, sağ olsun ki, Ali Baş komandanımız bizim özəm, bunların başını əzmək lazım. Bəli, ilanın başını əzmək lazım. Başqa yolu yoxdur. Biz nə humanistik? Bəli, bizə qarşı, bizə hörmət edən millətlərə qarşı bizim hörmətimiz var. Bəli, biz bunları
Ancaq Azərbaycan xalqının, Azərbaycan uşağının körpəsini, qadının sünqüdən keçirən bir millətlə biz heç vaxt tarixən barışmamalıyıq və biz düşmənimizi bir dəfəli biz yaddaşımıza dərk eləməliyik ki, bəli, ermənidən bizə dost olmaz. Bəli, erməniyə deyir, çox üzr istəyirəm ifadəmə görə, yəni itən umudlu olub çomağı əldən qoymaq olmaz. Hər an arxadan vuracaq erməni. Belə bir xisləti var, belə bir millətdir. İş millət də döyürlər. Erməni millətdir. Elə bunlar haylardır. İndi bunlar biz erməni deyirik. Onlar özləri haylardır bunlar. Haydırlar erməndir. Bunlar dilənçi, qaraçı, alçaq, şərəfsiz, qeyrətsiz bir qəbilədir bunlar. Görmüşsən Azərbaycan torpaqlarını. O dövrdə də olsun. Bizim dini məbədlərimizi, dini tarixi abdələrimizi nə günə qoydular 18-ci ildə? Ta qədimdən, elə də orada Qərb Azərbaycandakı, elə də görürsünüz Qarabağ, dünən gözümüzün qabağında oldu. Erməni vandallarını, bax, adamımızı, Zəngilanımızı, Füzulümüzü, gör daşın üstə daş qoydum. Yaşım tarixi abdənin nə günahı var? Bu meşələrin, bunlar cansızdır, nə günahı var? Bu çayları gör, fikir verin bu. Azərbaycanın neçə bölgəsini susuz qoydum, 33 ildə. Fikir verin, bu ekoloji fəlakət törətdir. Gör, nə qədər qan içən millətdir, nə qədər Türkçə qarşı bunlardan nifrət var. Bəli, ekologiyamızı məhv elə, tarixi abidələrimizi məhv elə. Yəni, bizi bir sinif üçün bu silməkdir, bəs bunu biz bilməliyik, biz bunu görməliyik, biz bunu öyrənməliyik. Bax, bax, günahlar dədələrimizin, babalarımızın bəli günahları var, əlbəttə ki var. Nətər olur ki, erməni dağları gəlir Bakının mərkəzində, at oynadırlar, elə iş olar. Bax, ona görə, hörmətli tələbələr, tariximizi bilməliyik. Bizi bir əsrdən nə qədər bizə soyqırım törədiblər? Eyni millət. Kim baxıb erməni? Deyir, 2 milyon erməni var. 2 milyon erməni var. Özə qorxaq, yaltaq. Bunları indi siz yəqin tanımırsınız. Atalarımız, analarımız, babalarımız. Erməni qanından qorxan bir millətdir. Erməni qorxaq millətdir. Bəli, gör. Azərbaycanın gör. Cənnət məkanı, Qarabağ. 2000 erməni, əlbəttə ki, Rus mədərlərinin köməyinə, Rusların 366-cı mortadıcı divizyonu. Onları əl ala bilirlər. Başa düşdük, bunlar hər bir milləti özünü yazıq kimi, rəzil kimi, dilənçi kimi, fağır kimi aparır və əl altında iş görürlər. Bilirsən, bax, bunlara qarşı biz bunu bilin, nifrətinizlə silahlanmalısınız. Bəli, hələ sağ olsun ki, ulu öndərimiz Heydər Əliyev, Allah rəhmət eləsin. Hər dövrdə olduğu kimi müstəqil Azərbaycan dövlətinin banisi məhz 98-ci ildə həmən 26 martda bu soyqırım günü elan elədi. 31 mart soyqırım. Yəni, dedi, ola bizim bədələrimizi, babalarımızı bunlar qətliyəma qətl ediblər, qırğın törədiblər. Bakı boyda bir şəhəri, Şamaxını. 15 min, 20 min bu tarixi məlumat da, bu statistik məlumat da düzdür. 20 minə yaxın Bakıda, 7 minə yaxın Şamaxıda, Qubada, Zəngəzurda, Qarabağda, Kürdəmirdə, Göyçayda, bütün deməli Bakıdan tutmuş üzü qərbə tərəf. Gəncə olsun, bəli bunlar qətliyanına törətdilər. Bunlar bax, bilmə nə qədər Azərbaycanlılar var. Gördünüz 13-cü ildə möhtərəm prezidentimiz İlham Əliyev Sərəncam verdi. Qubada memorandum kompleksini gördüyümüz qəbristanlıq aşkar olundu. Bizim dədə babalarımızı diri-diri, hamısı işgəncə ilə başlarında mismar, Güllək arası, yaxın məsafədən nə qədər qəbristanlıq aşkar olundu, nə qədər bizim orada insanlarımızı, günahsız analarımızı, bacılarımızı, körpələrimizi süngüdən keçirilmədən dəfn edilmək. Ümumi bir məzarlıqda, ulduz yerlə, tanrı, traktorla, bəs bu üstü açıldı. Hər bir yerdə, Azərbaycanın hər bir yerində, bax bu vandallar, erməni vandalları bu hadisələri törədir. Bax bizim unutqanlığımız, bax bunu bizim başımıza gətirir. Əziz tələbələr, siz dostumuzu düşməninizdən seçməlisiniz. Bəli, bax, bu erməni vandalları. Doymayaraq, indi mən haşiyədən, yəni kənəsiz, gəncsiz. Bilirsən, bu tərbiyənin də bir növü budur. Uşağınızı tərbiyə ailədən, beşikdən başlayır. Bəli, sən beşikdən ayağa tutan, yeriyən körpə bilməlidir ki, bəli, erməni daşınaqları, erməni vandalları, bəli, bunların babalarını öldürüb, analarını öldürüb, bacılarını öldürüb. Torpaqlarını öldürüb, şəhərlərini məhv edib, məscidlərini məhv edib. Bəli, bunu körpə bilməlidir və düşmənə qarşı nifrət hiss olmalıdır. Hər birimiz, bir yaşından 100 yaşına kimi hər kəs erməniyə qarşı nifrətinlə silahlanmalıdır. Bu, başqa yolu yoxdur. Siz bilməlisiniz ki, düşməniniz birdir, ermənidir, onun da arxasında duranlardır. Bax, bunu hər kəs bilməlidir.
Hürmetli talebeler. Bak bu ve deyiriz soykırım. Soykırımı bilmelisin ki bir milletin kökünü kesmek istiyorlar, bir milletin aklına çıkmak istiyorlar. Bəli, bizim kimi Azerbaycan, bizim elə milli mentalitetimizde de var. Böyle hürmet konağa, hürmet konuşuya, hürmet. Bak bu bizim hamısı sadeli ölüyümüzdür ki bizim başımıza gelir. Bəli, şimdi tarixen, kismetten belə olur ki, mənfur konuşularımız gəlib bizim torbalarda bunu yerleştirirler, məskunlaşdırırlar ve bize karşı onlarda yeni bir fikir verir. Başkasının torbağında zəbd eləyəsən, şəhər qurasan, dövlət yaradasan və buna karşı bu kadar nifrətin olur, kinin olur, kin üretin olur. Bak bu bağışın alınmaz, bunu Allah da bağışlamaz və bunlar cəzalarını alacaklar. Geç-tez bu erməni vandalları bir sinif kimi, bir millet kimi məhv olma. Bunlar ölümə məhkum, bunlar da başqa meyyar yoxdur, ölçü yoxdur. Ona görə Allah ulu öndərimizə qəni-qəni rəhmət eləsin ki, hər bir hadisəsi oldu, elə 20 yanvar hadisəsinə də, Xocalı soyqırımına da qiymət verəndə, ulu öndərimiz, müasir müstəqil Azərbaycan dövlətinin qurucusu, banisi Heydər Əliyev, o cümlədən də məhz, bax bu 31 mars soyqırımı günü kimi məhz Heydər Əliyev bunu tarixin gündəliyinə saldı. Bəli, biz bunu qeyd edirik, qarı bayram kimi qeyd edirik. O cümlədən də 13-cü ildə bilirsiniz ki, bu Qubadakı Memorial Kompleks abidəsinin yaranmasını da mühtərəm Prezidentimiz Heydər Əliyev Akademiyasının məzunu, Heydər Əliyev İrsinin siyasətinin davamçısı mühtərəm Cənab İlham Əliyev bəli göstəriş verdi. Orada bütün xaricdən gələn bəli hər bir kəs ziyarət edib, baxır və görür ki, erməni vandalları Azərbaycan xalqının qarşısına bölgələrdə olsun, Bakı şəhərində olsun, hər bir yerdə nələr müsibətlər gətirir. Bəli, bax bu faciə budur. Bax faciə budur. Soyqırımdır, qətliamdır, bir nəslin kökünü kəsməkdir. Ona görə bunu biz unutmamalıyıq. Biz onları bir daha rəhmətlə anırıq. Onlar bizim babalardır, oğullardır. Bəli, biz onların varisləriyik. Və indi əlbəttə tədbir bugün Qara Bayramdır. Burada bizim müəllimlər də çıxış edəcək, siz də tələbələr. Mən bununla da sözümü yekunlaşdırıram, bir daha təşəkkürümü bildirirəm və hər bir o qurbanların ailələrinə, qohumlarına, yaxınlarına başsağlığı verirəm. Allahdan rəhmət deyirəm. Millətimizin başsağı olsun. Çox sağ olun, diqqətinizə görə minnətdarım. Çox sağ olun, Buraş Əli. İndi isə söz verilir Humanitar Fənn Birləşməsinin müəllimi Səidə Quliyevaya. Buyurun Səidə müəllimə. Çox sağlıq verəlim. Şahsat müəllimə və hamınıza salam verirəm. Bütün tələbələrinizə salam verirəm. Və mənə söz verdiyinizə görə minnətdarlığımı bildirirəm. Bildiyiniz kimi bugünkü tarix bizim tariximizin, bizim qan yaddaşımızın ən qanlı səhifəsidir. Azərbaycan xalqının başına gətirilən müsibətlərin demək olar ki, ən ağırlarından biridir. 31 mart hadisəsi. Əlbəttə ki, 31 mart soyqırımı tək 31 mart tarixində baş tutan bir hadisə deyil. Bu hadisə illərlə Azərbaycana düşmək kəsilən, Azərbaycana gənim kəsilən bir millətin Azərbaycan xalqını etmiş olduqlarının sadəcə az bir hissəsidir. Gəlin tarixə diqqət yetirək. Gəlin görək, ermənilər necə oldu ki, bizim torpaqlarımızda məskunlaşdı və necə oldu ki, bizim torpağımızda ərazi iddiası etdi və bizim millətimizə gənim kəsildi, Türk millətinə gənim kəsildi. Gəlin ilk öncə bunun haqqında bir qısa bir məlumat sizə verim və məlumatlı olasınız. Bayaq Şəhrat müəllim doğru buyurdu ki, siz tələbələr mütləq unutmamalısınız və valideynlər də unutmamalıdır və hər bir valideyn vətənpərvər olmalı və öz övladına, öz ailəsində olan bütün gənc övladlara bu tarixi aşılanmalıdır, öyrətməlidir. Mən sadəcə bir şey demək istəyirəm. Azərbaycanın dahi oğullarından biri, Hacı Nadun Tağıyevin gözəl bir fikri var. Deyir, bir oğlana savad versən, təhsil versən, savadlı gözəl bir şəxsiyyət yetişdirmiş olarsan. Amma bir qadına təhsil versən, savadlı bir nəsil yetişdirmiş olarsan və bunu Hacı Zeynalabdin Tağıyev demişdir. Və mən onu da Şahmurat mənimlə razılaşıram ki, evdəki analarımız, bacılarımız, yəni biz də sizdən böyüklər mütləq şəkildə tarixlə bağlı məsələlər hər zaman sizin diqqətinizə çatdırmalıdır. Və mən özüm də bir müəllim olaraq, bir ana olaraq, bir türk qızı olaraq öz tələbələrimə, övladlarıma tarixin həqiqətlərini hər zaman aşılamağa çalışmışam. Və bugünkü elə çıxışımda da məhz bu məsələlərə toxunmaq istəyirəm və sizi tanış etmək istəyirəm ki, görə ermənilər necə oldu bizim torpaqlarımızda məskunlaşdı.
Uşaqlar, Qarabağ torpağı, eləcə Qərbi Azərbaycan torpağı heç vaxt erməni torpağı olmayıb. Gəlin bunun tarixi kökünə diqqət edirək. 1724-cü ilə, daha doğrusu 18-ci əsrə birinci Pyotr'un belə desək nəsiyyətinə, vəsiyyətnaməsinə diqqət edirək. 1724-cü ildə Orta Rusiyası ilə Osmanlı dövləti arasında Azərbaycanın bölüşdürülməsi baş verdi İstanbul sülh müqaviləsi ilə və İstanbul sülh müqaviləsindən sonra Azərbaycanın Xəzər sahili əraziləri Rusiyanın ixtiyarına keçdi. Və bu hadisədən sonra Pyotr göstəriş vermişdi, yəni vəsiyyət etmişdi. Bu, Karapotovada, eləcə də Rumyantsevə verdiyi sərəncamlarda, fərmanlarda, vəsiyyətlərdə öz əksini tapmışdı. Və Pyotr dəfələrdə qeyd edirdi ki, erməni xalqını müdafiə etmək lazımdır, erməni xalqına sahib çıxmaq lazımdır və onun vəsiyyətini əsas özəyində bax bu təşkil etmişdi. Məhz bu hadisədən sonra 1724-cü ildə Azərbaycanın Xəzər sahili ərazilərinə ermənilər köçürüldü. Buradan sual çıxa bilər. Ermənilər necə? Burada qul kimi işləməyə mi gəldi? Xeyr, uşaqlar, ermənilər burada qul kimi işləməyə yox. Sanki şah, padşah kimi yaşamağa gəldi Azərbaycan torpaqlarında. Hansı erməni Xəzər sahili ərazisində hansı ev istəsəydi, həmin evdən Azərbaycana çıxarılmalı və həmin evə erməni ailəsi yerləşdirilməlidir. Qeyd şərtsiz bir hadisə olmalıydı. Bu ilk hadisə mi oldu? Xeyr, uşaqlar, bu nə ilk və nə də son oldu. Bunun davamı 1828-ci il Türkmənçay və 1829-cu il Ədirnə sülh müqavirləri ilə davam etdirildi. 1828-ci il 10 fevral tarixində İran və Çar Rusiyası arasında Türkmənçay müqavirləsi imzalandı və bu müqavirləyə əsasən Azərbaycanın qərb torpaqlarına, əsasən Naxçıvan və İravan torpaqlarına, qismən də Qarabağ torpağına ermənilərin yerləşdirilməsi planı başlanmış oldu. Və həmin zamandan bir il sonra 1829-cu ildə Rusiya və Osmanlı Türkiyəsi arasında imzalanmış Ədirnə sülh müqaviləsini əsasən də yenə də Azərbaycana ermənilər köçürüldü. Yenə də Azərbaycanın qərb torpaqlarına, qərb Azərbaycanın İravan bölgəsinə, Naxçıvan bölgəsinə, yenə də qismən Qarabağ bölgəsində ermənilər məskunlaşdırılmışdı. Ermənilər Azərbaycan köçürüldüyü dönəmdə 1828-ci ilin mart ayının 21-də, sanki Azərbaycan xalqına bayram hədiyyəsi olarmış kimi, Azərbaycan torpaqlarında, İravan və Naxçıvan torpağında erməni vilayəti yaradıldı, hansı ki bunun rəhbəri Çaxçavadze təyin edilmişdi. Həmin bu şəxs bu ərazidə ermənilərin rahat yaşaması üçün hər bir şərait yaratdılar. Demək olar ki, onlar 6 il müddətində bütün vergilərdən azad oldular, bütün mükəlləfiyyətlərdən azad oldular, istədikləri evlərdə yaşadılar. Hətta Rusiya düşmənçər sülh müqaviləsi ilə İrandan aldığı 20 milyon gümüş pulu belə həmin o erməni ailələrinə verdi. Onlar burada öz güzaranlardı, qursunlar deyənə, öz şəraitlərini qursunlar deyənə məhz onlara belə güzəştir edilmişdir. Yəni, Pyotr'un fərmanına, yəni 1724-cü ildə Pyotr'un vəsiyyətnaməsinə fərmanına əməl edilirdi artıq bu dönəmdə. Bu hadisədən bir əsr keçmiş, 1911-ci ildə Şavrov öz qeydlərində qeyd etmişdi ki, bizim Qarabağa, Cənubi Qafqaz torpağına, İravana və Naxçıvana erməni ailələrini köçürmələrimiz nəticəsində burada olan ermənilərin sayı 1 milyon 300 min olmuşdu. Baxın uşaqlar, bir əsr yaxın bir müddətdə 1 milyon 300 min erməni Azərbaycan torpağında məskunlaşdırılmışdı. Və Azərbaycanların yaşadığı, toplu yaşadığı ərazilərdə ermənilər daha çox yerləşdirilir və onlar da Azərbaycanın oradan sıxışdırılıb çıxarılırdı. Və bu hadisə illərlə davam etdirilmiş oldu. Və həmin hadisələr 1905-1907-ci illər soyqırımın diqqət yetirsə, bu soyqırım dönəmi də Çar Rusiyası tərəfindən törədilmişdi. Cənubi Qafqaz torpağında xalqın diqqətini inqilabdan yayındırmaq üçün millətlər arası qırğından istifadə etdi və millətlər arası qırğında ermənilər tərəfindən Azərbaycanda 10 minə yaxın Azərbaycanlımız qətlə yetirildi, öldürüldü. Və bu hadisənin davamı olaraq artıq 1917 və 1918-ci il hadisələri gəlir. 1917-ci ilin fevral ayında Rusiyada çevriliş baş verdi. Çar II. Nikolay hakimiyyətdən devrildi. 1917-ci il oktyabr çevrilişi ilə Rusiyada Rusiya Sovet Federativ Sosialist Respublikası yaradıldı. Artıq yeni bir rejim yaradılmışdı. Və həmin dönəmdə də Azərbaycanın ziyalı oğulları, Azərbaycan maarifçiləri
Azərbaycanda müstəqil dövlət, daha da dəqiq desə, muxtariyyət arzusu ilə yaşamaqdaydılar. Və bilirdilər ki, birbaşa müstəqili əldə edə bilməyəcəklər. Ən azından daxili muxtariyyət əldə edərək Azərbaycan öz daxili məsələlərini həll etməyə çalışırlar. Və bu işdə əlbəttə ki, canfəşanlıq göstərənlərdən biri Məhəmməd Əmin Dəstuzadə olmuşdu. Və həmin dönəmdə Rusiya Sovet Federativ Respublikası və Azərbaycanda hakimiyyətdə olan Bakı Sovetinin rəhbəri olan Stepan Şamiyan heç bir vəclə azərbaycanlılara daxili muxtariyyət verilməməsi üçün əlindən gələn hər bir şeyi edirdi. Hətta 1918-ci ildə xalqı qızışdırıb ayağa qaldırmaq və xalqı səsini kəsmək üçün də burada yüngülvari bir toqquşma yaratmaq istəyirdi. Və belə bir iş addımı oldu, yəni belə bir cəhdə əl atıldı. Bu hadisə oldu 1918-ci ilin yanvarında. 1918-ci ilin yanvarında Azərbaycan Müsəlman Korpusunun rəhbəri olan Xəlil bəy Talışinski həbs edildi. Və Xəlil bəy Talışinskinin həbs edilməsi xalq arasında böyük bir ajataja səbəb oldu. Xalq ayaqlamağa başladı və Azərbaycan ziyalıları bunun bir bəhanə olduğunu bilirdilər və xalqı dinc əhalini ayağa qaldırmaqla onlara qarşı soyqırım etmək niyyətlərinin olduqlarını bilirdi və həmin dönəmdə Azərbaycan ziyalılarının rəhbəri ilə, köməkli vasitəsi ilə Xəlil bəy Talışinski həbsdən azad edildi və xalqın ayaqlanması dayandırıldı. Və artıq Şamiyana daha böyük bir bəhanə lazım idi. Yəni, xalqı qızışdırmaq, xalqı ortaya atmaq üçün daha böyük bir bəhanə lazım idi. Və həmin bəhanə 1918-ci il mart ayının 24-də oldu. Mart ayının 24-də əsas heyəti müsəlmanlardan ibarət olan Evelina gəmisi tərk silah edildi. Yəni, orada olan bütün müsəlmanların silah sursatları əllərindən alındı. Və bu, həqiqətən də xalqın ayaqlanması üçün sonuncu damla olmuş oldu. Artıq Azərbaycan küçələrində buna etirazlar başlamışdı. Xalq niyə görə müsəlman korpusunun tamamilə təslah edilməsinə qarşı etirazlarını bildirməyə çalışırlar. Artıq Stepan Şamiyan üçün lazımı olan fürsət ələ düşmüşdü. Və 1918-ci ilin hələ 29 mart tarixində Gümrüdə 3000 ailə köç etməyə cəhd göstərmişdi Azərbaycanlı ailəsi və 3000 ailə həmin ilə ordaca qətlə yetirilmişdi Stepan Şamiyanın göstərişi ilə və 30 mart tarixində Bakının əsas məhəllələri olan Kərpiçxana və Məmmətli məhəllələrində Azərbaycanda ilk atəş səsləri eşidildi. Və ilk elə atışma da buradan başladı. İlk soyqırım məhz bu tarixdən, bu ərazidən başlamış oldu. Və hətta həmin o atışma müddətində ermənilər rusları, Rus matroslarını inandırırlar ki, burada qırğını törədən Azərbaycanlılardır və Azərbaycanlılar burada vətəndaş müharibəsi edirlər və burada dinc rusları qırırlar və bunu törədən Azərbaycanlılardır. Və Rus matrosları buna inanır və onlar da bu qırğına qoşulurlar. Daha sonra isə bu qırğının, yəni bunun bir bəhanə olduğunu, bunun bir uydurma olduğunu başa düşən Rus matrosları geri çəkilsələr də artıq iş işdən keçmişdi, artıq soyqırım başlamışdı Azərbaycanda. Və həmin dönəmdə Stepan Şamiyanın tərəfdarları əsasən Müsavat Partiyasının ətrafında olan insanları, yəni onun sosial dayağını məhv etmək və Müsavat Partiyasının əsas toplaşdığı binanı məhv etmək, əsasən burada mətbəni, qəzetləri məhv etmək arzusundayız ki, xalq maariflənməsin, xalq yerə otursun, onun düşüncəsi yenə də əvvəlki düşüncəyə qatsın, yenə də müti yazıq bir əhaliyə çevrilsin insan və bunun üçün çalışırdı və neynirlər? Onlar ilkin olaraq Müsavat Partiyasının əsas toplaşdığı İsmailiyyə binası vardı. İsmailiyyə binası da Musa Nağıyevin oğlunun şərəfinə tikilən bir binaydı. İsmail Nağıyevin şərəfinə tikilən bir binaydı və həmin bina müsavatçılara verilmişdi. Bütün iclaslar, bütün toplantılar məhz həmin binada yerləşdi, olurdu. Və ilk öncə bu binanı dağıdıldı, yandırıldı. İndi də bu bina qalmaqdadır Azərbaycanda. Hal-hazırda içəri şəhərdə bu bina qalır, bərpa olunub. Elmlər Akademiyasının rəyasət heyətinin binasıdır. Yəni, istəyən gedib həmin binanı bu gündə görə bilərlər. Bundan əlavə Təzəpir məscidinin minarələri dağıdıldı. Daha sonra Müsavat Partiyasının Açıq Söz qəzetinin mətbəsi yandırıldı və Kaspiy mətbəsi də həmin dönəmdə yandırılmışdı. Yəni, məqsəd nə idi? Məqsəd sosial bazanı məhv etmək, sosial dayağı məhv etmək, müsavatın arxasında duran, müsavatın səsini xalqa çatdıran əsas atributları aradan qaldırmaq idi. Məqsəd bu idi və bu səbəbdən də Şamiyan və onun tərəfdarları məhz bu binalara daha çox hücumlar etmişdilər. İndi deyə bilərik ki, yalnızca binalara hücum etdilər, dağıtdılar, bitdi mi? Xeyr, uşaqlar, tək binalar söhbət olmadı. Orada minlərlə Azərbaycanlı qətlə yetirildi. Biz deyirik, mart soyqırımı martda baş verdi. Uşaqlar, bu mart soyqırımı tək martla belə də sərhədlənmədi.
həm mart ayında, həm aprel ayında, ta ki sentyabr ayının 15-inə qədər Azərbaycan torpağında ermənilər tərəfindən soyqırım törədildi Azərbaycan xalqına qarşı. Və toplamda bu müddət ərzində məlumatlara görə 50 min Azərbaycanlı qətlə yetirilmişdi. Bu 50 min Azərbaycanlının yalnız və yalnız 12 mini Bakıda göstərilsə də, 8 mini Şamxıda olduğu göstərilirdi. 30 min Azərbaycanlının isə digər Azərbaycan bölgələrində, Gürdəmirdə, Lənkəranda, Qubada, Hacıqabulda, Qarabağda, Naxçıvanda, Zəngəzurda, İravanda olduğu bəyan edilmişdi, göstərilmişdi. Və 1918-ci il mart soyqırımı dönəmində uşaqlar Cəbrayıl qəzasında, Cavanşir qəzasında da qətliamlar törədilmişdi. Cavanşir qəzasında 28 kəndimiz, Cəbrayıl qəzasında 17 kəndimiz, Zəngəzurda 115 kəndimiz. Kəndimiz İravanda isə 199 Azərbaycan kəndi dağıdılmışdı və minlərlə Azərbaycanlı qətlə yetirilmişdi. Təkcə Zəngəzurda həmin dönəmdə 3257 Azərbaycan kişisi, 2276 Azərbaycan qadını, 2196 Azərbaycan uşağı qətlə yetirilmişdi. Hətta həmin dönəmdə müasir tədqiqatçı, yəni müstəqil tədqiqatçı olan Kulge Azərbaycanda olarkən bir sə tədqiqatlar aparmış, qeydlər aparmışdır. O deyirdi ki, Bakının mərkəzi küçələrində insan cəsədlərindən keçmək mümkün deyildi. Elə qadınlar vardı, qadınları yırtılmışdı. Elə qadınlar vardı, qulaqları kəsilmişdi, burunları kəsilmişdi. Eləcə də körpələrin. Bunu Kulge yazırdı. Müstəqil tədqiqatçı idi. Nə Rus idi, nə Azərbaycan, nə də başqa bir millət idi. Müstəqil tədqiqatçı da Azərbaycanda olmuş, bu həqiqətləri görmüş və bu həqiqətləri öz əsərləri kağızla, belə deyək də, hesabatlarında xalqa, millətə çatdırmağa çalışmışdı. Bundan əlavə isə məhz bu soyqırımın belə deyək də, iştirakçılarından biri olan Ovanes Asperyan adında bir şəxs də olmuşdur və o da bu qətliamlarda fəal iştirak etdiyini, Stefan Şamyanın göstərişi ilə fəal iştirak etdiyini qeyd etmişdir. Hətta həmin dönəmdə uşaqlar o İravanda, Sürməlidə, Qarsda da belə qırğınlar etdiyini bildirirdi və həmin dönəmdə Amerikalı olan agronom Leonard Ramsden Hartwell bu məlumatları demişdir, danışmışdır və Hartwell də həmin dönəmdə belə bir əsər yazmışdır. İnsanlar belə imiş. İnsanlar belə imiş adlı həmin o kitabında Hartwell bütünlüklə bu soyqırımın ən dərin izlərini belə göstərməyə çalışmışdır. O, Bakı küçələrində Ovanes tərəfindən 87 Azərbaycan övladının öldürüldüyünü belə qeyd etmişdir. Necə vəhşiliklə öldürüldüyünü qeyd edirdi. Həqiqətən də Ovanes Asperyan heç də utanmadan, qorxmadan bunu bir fəxrlə, hünərlə etdiyini bildirirdi və hətta bildirirlər ki, bu onların intiqamıdır. Amma nəyin intiqamı? Bax, bu sual doğurur. Nəyin intiqamını almağa çalışırlar? Azərbaycan torpağında məskunlaşan onlar, Azərbaycan torpağına sahib çıxan onlar, Azərbaycan millətini qıran onlar, Azərbaycan təbii sərvətlərinə sahib çıxan onlar, amma Azərbaycana qənim kəsilən, düşmən kəsilənlər onlardır uşaqlar. Və bunu hər zaman unutmamalısınız, hər zaman xatırlamalısınız. Bəli, bu soyqırım bizim qan yaddaşımızdır. Bu soyqırım nə birinci, nə də sonuncu hadisədir. Bayaqdan mən sizə köçürmələr deyirəm, Azərbaycana ermənilərin köçürülməsidir. İndi gəlin, baxıq, görə bizim Qərbi Azərbaycan torpağımız bütövlükdə hal-hazırda Ermənistan Respublikasının ərazisidir. Bəs necə oldu ki, bu torpaqların Azərbaycanlar köçürüldü? Bu torpaqların Azərbaycanların köçürülməsi isə 1947-ci ilin 23 dekabr tarixli fərmanı ilə olmuşdur. Və 1948-1953-cü illər tarixlərində Qərbi Azərbaycanların öz doğma yurtlarından deportasiya olunması haqqında fərman verilmişdir və minlərlə Azərbaycanlı öz doğma yurdundan didərgin salınmışdır. Muğan torpağına, Mil Muğan torpağına gətirilmişlər. Əlbəttə ki, bu zamanda çox sayda xəstəliklər də baş vermişdir. Çünki bu təbiətə, bir iqlimə uyğunlaşmayan insanlar var idi, müxtəlif xəstəliklər tapırdı və vəfat edirdi. Belə deyək də, ömürləri vəfat çatmır ki, daha yaşasınlar, gələcək nəsilləri görsünlər. Amma bəs o torpaqlara kimlər yaşadı? O torpaqlarda isə xaricdən köçürülən ermənilər yerləşdirildi. Azərbaycanda 50-ci illərdə yeni sənaye şəhərləri salınmışdı. Azərbaycanda Daşkəsən, Əli Bayramlı, Şirvan deyiri, Mingəçevir şəhəri salınmışdı, Sumqayıt şəhəri salınmışdı. Bəs həmin şəhərlərin taleyi nə oldu? Həmin şəhərlərdə, sənaye şəhərlərində də xaricdə yaşayan ermənilər köçürüldü. Yəni, süni sürətdə Azərbaycanda ermənilərin sayı artırılmağa doğru getdi. Və bu hadisələr bitdi mi?
xeyir bitmədi uşaqlar. Davamı gəldi. Davamı artıq biz 80-ci illərin sonu, 90-cı illər hadisələrini diqqət edirik. 88-ci ildə sonuncu deportasiya dönəmi oldu. Qərbi Azərbaycanda bir dənə də olsun Azərbaycanlı qalmadı. Və sonuncu boşaldılan kəndimiz də Mehri rayonunun Nüvədi kəndi oldu ki, orada artıq bir dənə də olsun Azərbaycanlı qalmadı. Həmin bütün torpaqlar hamısı erməni torpağı, Ermənistan Respublikasının ərazisi oldu. Yəni burada etnik təmizlənmə aparıldı. Azərbaycanlı həmin torpaqdan tamamilə çıxarıldı. Öz doğma yurdundan çıxarıldı. Sadə bir şeydir. Öz evinizdə oturmuşsunuz, sərbəst rahat sürətdə biri gəlir sizin evinizdən sizi çıxardır. Necə təsir bağışlayır? Qəbul edə bilərsinizmi? Heç cür. Ya sən mən heç cür qəbul edə bilmərəm. Bu mənim torpağımdır, mənim evimdir, mənim yurdumdur. Mən niyə bunu qəbul edeyim? İllər keçsə də bunu qəbul etmərəm və qəbul etdirə də bilmərəm. Çünki o mənim dedə-baba torpağımdır, o mənim yurdumdur və mənim o yurdumda mənim millətimə gənim kəsilən, mənim atama, babama gənim kəsilən insanlar bugün yaşayırlar. Və bu tarix hər zaman bizim qan yaddaşımızda olmalıdır. Heç vaxt bunu unutmamalıyıq. Sonuncu hadisələri diqqət yetirsək, 1990-cı ilin 24 mart tarixinə diqqət yetirin. Bu Qazağın Boğanis Ayrım kəndindədir. Dinç əhalinin evlərinə daxilən ermənilər diri-diri insanları öz yatağında yandırmışdılar. İnsan cəsədləri, qurumuş insan cəsədləri, yanmış insan cəsədlərinin külləri tapılmışdı həmin evlərdə. Baxın, yenə dinclik dönəmində olsa belə, yenə də erməni Azərbaycanın qarşı gənim kəsilmişdi. Sonuncu, Xocalı faciəsi. Xocalı faciəsini unutmaq məncə Azərbaycan xalqına yaraşan bir hadisə deyil. Heç bir Azərbaycan qızı Azərbaycan olunda bilməz. Əgər unutsaq, bu bəladan daha da böyüklər bizim başımıza gələcək. Bizim tapdanmış namusumuz həmin dönəmdə oldu. Azərbaycan xalqının, Azərbaycan qızının namusu tapdandı həmin dönəmdə. Şükürlər olsun ki, artıq 2020-ci ildə, sentyabr ayında başlanan 44 günlük müharibə dönəmində, bəli, biz intiqamımızı ala bildik. Biz Azərbaycan qızlarının, Azərbaycan gəlinlərinin alnına sürülən ləkəni təmizləyə bildik və alnı açıq, uzaq formada biz deyə bilərik ki, Azərbaycan oğulları həqiqətən də bir gün zəfər çaldılar. Azərbaycan oğulları bu tarixi qızıl hərflərlə yazdılar. Azərbaycanın torpağını ermənidən azad etdilər. Öz doğma yurdumuzu azad etdilər. Yekun olaraq, mən həmişə deyirəm ki, mən Azərbaycan xalqının başına gətirilən bəlaları, nəinki bir tarix müəlliməsi, sadəcə bir ana olaraq, bir Azərbaycan türk qadını olaraq qeyd edə bilərəm ki, nə unutmuram, nə unutmaram, nə də unutdurmaram. Hər zaman bir insan olaraq öz tələbələrimə də, öz ətrafımda olan insanlara da bunu aşılamağa çalışacağım. Və ümidvaram ki, siz gənclərdə, biz müəllimlərdən və ya böyüklərdən örnək olaraq bu tarixi unutmayasınız. Hər zaman bu tarixi xatırlayasınız. Diqqətinizə görə çox sağ olun. Minnətdaram. Çox sağ olun, Səyid Məmməd, çox məlumatlar. Çox gözəl məlumatlar. Elə məlumatlar var ki, mən dilinizə də işləyirəm. Çox sağ olun. İndi isə bizim tələbələrimiz öz fikirlərini bildirir. Söz verdiyim, Müzan qrupunun tələbəsi. Buyur, Şəhan. Azərbaycan müstəqilliyinin bərpası ilə bağlı hər zaman mühüm elmi fikirlər yürütmüşdü, fikirlər söyləmişdi. Ulu Öndər vurgulamışdı ki, 20-ci əsrdə Azərbaycan xalqının qazandığı ən böyük uğur onun müstəqillik qazanması idi. Doğrudan da belədir. Hər bir dövlət üçün ən böyük nimət onun müstəqilliyidir. Ancaq müstəqil olan bir dövlət öz tarixini yaşayıb qoruya bilər. Bu mənada ki, xüsusilə Heydər Əliyev 1998-ci ildə martın 26-sında imzaladığı Azərbaycanın soyqırma haqqında fərmanı bu hadisəni Azərbaycan xalqının heç zaman unutmaması haqqında mühüm bir sənəddir. Azərbaycan xalqı heç zaman o dəhşətli soyqırımı unutmayacaq. Azərbaycanın gözəl təbiətə və təbii sərvətə malik olduğu üçün hər zaman digər dövlətlərin marağında olmuşdu. Ümumilli liderimizin yürütdüyü uğurlu siyasətlərə görə dövlətimiz hər zaman söz sahibi olmuşdu, qüdrətli dövlətlərdən olmuşdu və ondan sonra da bu işi Prezidentimiz İlham Əliyev davam etdirir. Bəli, 31 mart soyqırımı günü həmin cinayətdə Şamaxıda, Bakıda, Muğanda, Lənkəranda və Qubada 50 min azərbaycanlı amansızlıqla qətlə yetirildi. 10 minlərlə insan öz torpağından, yurt yuvasından didərgin oldu. Mənfur düşmən heç bir şey düşünmədən bu qədər insanı qətlə yetirdi. Bu qədər cana qıydı. O necə vəhşət idi, o necə dəhşət idi, o nə müsubət idi.
başıma gətirdilər. Elədilər min günah, yeri göyü tutdu ah, zəhər qatdılar Allah. Aşıma gətirdilər, qərənfilim, danış, din, səni dinləmək çətin, toyuma gəlməliydin, yasıma gətirdilər. Həmin cür qəddar düşmən nə ömrünün ilk baharını yaşayan körpəyə, nə də ki həyatının ən gözəl baharını yaşayan gəncə, ahıla, qocaya, cavana baxmadı. İnsan cismində görsənən bu məxluqların insanlıqdan əsər əlamətləri yox idi. Yalnız bir fikir vardı, o da Azərbaycan torpaqlarından əhaliyi çıxartmaq və özlərinin böyük Ermənistan dövlətini yaratmaq. Çox təəssüf hissi ilə deyirik ki, bu soyqırım heç də Azərbaycan xalqının başına gətirilmiş birinci soyqırım, nə də axırıncı soyqırım deyildi. Hər zaman tarixdə nəzər salsaq görərik ki, Azərbaycan xalqının başına bu cür soyqırımlar, bu cür dəhşətlər gətirilmiş, amma bu xalq bütün bunlara baxmayaraq yenə özünü və qürurunu itirməmişdir. Bugün Azərbaycan xalqı tam müstəqil bir dövlətdir və bu bütün dünyaya məlumdur. Bu qədər çıxışım, təşəkkür edirəm. Sağ ol, Şəhərin. İndi isə birinci kurs tələbəsi Aytaz Mehdizadəyə söz verilir. Buyur Aytaz. Ey qara donlu kafir yadilli, kəs ayağın türk torpağından daha bəsdir tökdüyün qanlar. Lənət olsun sənə qəddar Şaumyan, sən çirkin niyyətli bolşevik dostu, qırğınlar törətdin saysız, hesabsız. Kirməz millərlə günahsız ruhu, unutmaz o günü Zəngəzur, Naxçıvan. Bakıda 20 min adam qırdılar, nalələr büründün o gecə aləmi. Xalqa divan tutdu daşma kütyumlar. Viran qoyub bu abad şəhəri qırmızı qvardiya cəllat dəstəsi. Tutub Bakını topa ateşə. Öldürüb uşaq cavan qadını göz dağ verdilər dinc əhaliyə. Qoynuna gətirən gənc cənazəsini. O başı bəlalı doğma şəhərə. Yaxdılar canilər döyüşür güyə. Yığıq Malakanı, Rusu, Haçlını, üsyancı şəhərini susturmaq üçün silahsız kütləni ateşə tutdu. Şamaxı, Kürdəmir, Lənkəran, Salyan, imdad. İmdad diləyirdi gör neçə qəza. Özünə fəxr verdi Mundar Hamazabs, düzməyə gözləri mıncığa vurub. Quba 90 illik dərdi gizlətdi bağrında, şəhidə abidə salıb. Erməni gör necə millət imiş, ey Rəbbim. Türkün əsrlərdir qanına sılayıb, Güdyançay sahili oldu məzarlı. Üçüncü aylardan gün 31-i. Üçüncü aylardan gün 31-i. Şeirin bu qədər diqqətiniz üçün təşəkkür edirəm. Çox sağ ol, Aytaz. İndi isə söz verilir M710 qrupunun tələbəsi Türkan Əhmədovaya. Türkan, buyur. Çox hörmətli müəllimlər və tələbələr. Tarix boyu Azərbaycan xalqının başına müxtəlif faciələr gətirilmişdir. Belə faciələrdən biri də 1918-ci ildə mart-aprel aylarında yaşanmışdı. Bu hadisələrdə on minlərlə azərbaycanlı vəhşicəsinə qətlə yetirildi. Bizi dinimizdən, dilimizdən, mədəniyyətimizdən məhrum etməyə çalışsalar da, 70 il əsarət altında saxlasalar da buna nail ola bilmədilər. Çünki Azərbaycan xalqı mübariz və qəhrəman xalqdır. Bu haqda çox danışmaq olar. Amma mən fikirlərimi Şahmurad Qaraqoyunlunun Öz Azəri Dilim Vardır şeirindəki misralarla sizlərə çatdırmaq istəyirəm. Öz Azəri Dilim Vardır. İmperiya caynağından qopub gəldik. Azadlığın köhlənini çapıb gəldik. Yaddaşlara şəhidlərlə hopub gəldik. Müstəqilik, millətimiz bəxtiyardır. Nə xoşbəxtəm, öz Azəri dilim vardır. 70 ildə əlifbamı saymadılar. Öz dilimdə danışmağa qoymadılar. Sərvətimi talamaqdan doymadılar. Ədalətsiz ittifaqın ömrü dardı. Nə xoşbəxtəm, öz Azəri dilim vardır.
torpağımı qıyma qıyma doğradılar. Millətimi pantürk deyib dağladılar. Xan arazın o tayını bağladılar. Şəhriyarım olaylardan xəbərdardı. Nə xoşbəxtəm, öz Azəri dilim vardı. Şahmuradam müstəqildir mənim ölkəm. Yurdum odlar diyarıdır, özüm türkəm. Nəsimilər övladıyıb candan möhkəm. Bu torpağın hər oğlu qəhrəmandır. Nə xoşbəxtəm, öz Azəri dilim vardır. Nə xoşbəxtəm, öz Azəri dilim vardır. Çıxışım bu qədər, çox sağ olun. Çox sağ ol Türkan. Çıxış etmək istəyən tələbə yaxud müəllim varsa buyursun. Yox, çoxdan müəllim. Mən onlar icazənlə, mən ilk öncə, Oktay müəllim, həqiqətən də son dövrlər bizim kollecimizdə bu hərbi vətənpərvərlik tərbiyəsinə önəm verilir. Bunu, bu tarixi bir faktdır, bunu danmaq da olmaz. Bu başda sizin vətənpərvərliyiniz sayəsindədir. Yani bunu İstər birinci Qarabağ müharibəsi olsun, ikinci Qarabağ müharibəsi, vətən müharibəsində də sən göstərdin ki, bir təhsil məhsəlisinin hərbi vətənpərvərliyə baxan müəllimi vətənpərvərlik borcunu yerinə yetirir, vətən onda mübarizə qalxırsa, o tələbələr onlardan örnək götürəcək. Bu, ilk öncə sizə təşəkkür edirəm. Sonra çox hörmətli Səidə xanım, həqiqətən də, mən büyük sizlərlə kəşf elədim bir tarixçi kimi. Çox xoşbəxt kollecimiz var ki, belə tarix müəllimləri var ki, faktlarla, argumentlərlə öz fikrini bu gənclərə çatdırır. Bunun özü də bir növ hərbi vətənpərvərlik tərbiyəsinin bir növüdür. Biz sizə də təşəkkürümü bildirirəm. Və bizim bu fidan balalarımıza, bizim gələcək estafeti bunlara verəcək. Bunlar bizim gələcəyimiz. Bunlar bizim, əlbəttə ki, bunlara mən təşəkkürümü bildirirəm ki, bunlar əsl vətəndaşlıq nümunəsi göstərirlər. Gecələrin gündüzə qatırlar, mən görürəm. Bu əzab çəkirlər. Yəni vətənpərvər nəsə eləmək istəyirlər. Bu vətən üçün, Məmməd Araz deyir, vətəndaşı olmayanla olmaz ölkə vətəndaşı. Bəli, əsl vətəndaş birinci ölkəsinin daşı torpaq olmalıdır. Bütün hər birimizə mən təşəkkürümü bildirirəm. Kollec rəhbəri adından, şəxsən Bəxtiyar müəllimin adından, çox sağ olun deyirəm. Bu gücü gün qara bayramdır. Bir daha o şəhidləri rəhmətlə anırıq. Allah onları rəhmət eləsin. Millətimizə səbir, həmçin. Öktəm müəllim, sizə də mən dəyərli təşəkkür bildirirəm. Bununla da bugünkü tədbirimizi bağlı hesab olunur. Çox sağ olun. Sağ olun, çox sağ olun.